44 günlük müharibədən sonra erməni cəmiyyətində artan anti-Rusiya abhavası son günlər artıq hakim dairələr arasında da hiss olunmağa başlayıb. Xüsusilə Nikol Paşinyan dəfələrlə müraciət etdiyi kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından istədiyi yardımı görməyəndən sonra rəsmi Moskvaya qarşı daha açıq siyasət yürüdərək üzünü qərbə döndərib. Hökumətin son iclasında isə yardım umduqları güclərin diqqətini regiona yönəltmək üçün üzləşdikləri silah problemindən danışıb. Bildirib ki, Azərbaycanın bölgədəki nüfuzu hətta ödənişini etdikləri silahların müttəfiq ölkələr tərəfindən tədarükünə imkan verilmir. Ermənistanın əslində üstü örtülü silahlar ala bilmirik mesajı Rusiyaya yönəlidir. Rusiyada bunun silahlanmaya daxil olan zirehli texnikalar, hərbi avadanlıq, aviasiya vasitələri və digər vəsaitlər varsa, bu həqiqi strateji əməkdaş ölkələrə satılar və yaxud kredit öhdəliyi qarşında verilər. Amma gördüyümüz odur ki, 2018-ci ildən sonraki mərhələdəki Paşinyan hakimiyyətə gəldi. Rusiya Ermənistan rəhbərliyi ilə güvənilir olaraq yanaşmır. Çünki onlar bu Rusiyanın onlara 1-ci Qarabağ müharibəsindən sonraki 2018-ci ilə qədər verdiyi bütün dəstəkləri hakimiyyətə gələndən sonra Paşinyan fırlamış oldu özünün bu Avropa yönümlü siyasəti ilə, xüsusən Rusiyaya qarşı bildiyimiz və bilmədiyimiz nüanslarla. Ermənistan sərhədlərinin əsasən Rusiyalı hərbiçilər tərəfindən qorunması danılmaz faktdır. Lakin Paşinyan bunun qarşısını da almaq üçün sərhədə beynəlxalq müşahidəçi missiyasının göndərilməsini təklif edib. Ermənistanın müdafiə naziri Suren Papikyanın Fransalı həmkarı ilə görüşü zamanı da həmin əraziyə nümayəndə heyətinin göndəriləcəyi vurgulanıb. Maraqlıdır, ermənilər sülh məramlılar da daxil olmaqla Rus əsgərlərini bölgədən çıxarmağa hazırlaşır. Rusiyadan kifayət qədər dəstək ala bilməyən Ermənistan hazırda qonşusu İran, Uzaq Amerika, Orta Avropa ölkəsi Fransa ilə əməkdaşlığa üstünlük verir. Paşinyanın sərhədə beynəlxalq müşahidəçilərin göndərilməsi ilə bağlı fikirlərinin ifadə olunması və eyni zamanda bu bölgədə artıq rusların kifayət qədər sərhədi qorumaması ilə bağlı fikirlərin ortaya atılması görünür ki, artıq Ermənistan öz sərhədlərində artıq Rusiya əsgərlərini deyil, beynəlxalq müşahidəçiləri görmək istəyir, beynəlxalq missiyanı həyata keçirilən sülh məramları görmək istəyir. Və bu da təbii ki, Rusiyanı qızıqlandırır və mən belə hesab edirəm ki, Ermənistan özünə sərf eləməyən və özünün işğalçılıq siyasətinə dəstək verməyən hər hansı bir dövlətlərdən dərhal uzaqlaşaraq yeni özünə havadar axtarışındadır. Ermənilərin son həftələrdə atdığı addımların onlar üçün heç də yaxşı nəticələnməyəcəyini deməyə əsas verir. Çünki nə Amerika Birləşmiş Ştatları, nə də Avropa ölkələri üçün hayların sosial durumu yox, regionda Rusiyanın təsir gücünün azalması maraqlıdır. Elə buna görə də erməniləri qalxan kimi istifadə etməkdən belə çəkinmirlər.